Bu dəfə qarşınıza təptəcə Hyundai Grandeur ilə gəlmişəm. Siz kanalıma abunə olun, videonu like eləyib, bəyənib, paylaşın. Mən də maşından danışmağa davam edeyim. Deməli, maşının 74.500 manat qiyməti var. Ən maksimal komplektasiyanın qiyməti budur. Ki, bu da ən maksimal komplektasiyadır. 2.5 GDI motordur və 198 at gücüdür. Qarışıq rejimdə 11 litr benzin yeyir maşın. Maşının ənliyə sadiq qalaraq açarını göstərmək istəyirəm. Belə bir açarı var, bilin. Təptəzə, cox, klonkada. Açırıq maşının qapılarını. Gündüz ışıqları qəşən yerə qoyublar və farlarda tam leddir. İstər yaxın, istər uzaq vuran ışıqlar. Həmçinin gündüz ışıqların ilk 4 paxlavasını belə deyək də dönmə ışıqları ediblər. Avtomobildə adaptiv cruise control, yəni zolaqla nəzarət, zolaqdan çıxma xəbərdarlığı, qabaqdakı maşınla ara məsafəsini saxlayıb və avtomatik əyləcləmə, sonra 360 dərəcə kamera və avtomobildə uzaqdan işə salınma var. Gəlin keçək avtomobilin motorxanasını göstərim sizə, sonra arxasını. Həmin o GDI 2.5 motor burada yatır. Bir də təbii ki amortizatorlar var. Maşın arxadan belə bir görünüşə sahibdir. Yenə deyirəm, bu təzə trend, bu düz əyləc ışıqları çox xoşum gəlir. Hər bir maşında da başqa bir gözəl düzəldilər məncə. Deməli, avtomobildə bağajnik ayağına da açılır, amma mən başqa cür açmaq istəyirəm bunu. Bax, burada bir dənə knopka var, bastın, açıldı. Belə bir geniş bağaj var, təbii ki, düymə iləndir. Burada da tam ehtiyat təkərini görürsünüz, qardaş. Bağajı bağlayırıq. Arxa oturacaqlar qızdırıla bilən oturacaqlardır və zavac qoy arxa pərdələr. Bu pərdə nətə çıxır? Hə, belə çıxır. Şu. Burada USB şarjingdir, burada 12 voltluq şarjingdir. Ondan sonra bura qoymayıblar şarjingləri. Burada əlavədə stəkan qabı var. Bu da sizə Hyundai Grandeur-un kokpiti. Gördüyünüz üçün burada bir dənə monitor var. Balaca bütün kondisioneri, sükan qızdırıcısını buradan idarə edirik. Ondan sonra bir dənə belə bir monitorumuz var da, biraz belə qəribə bir şey yoxdur. Bu nədir? Elə bir televizoru balaca çıxırı qoyublar bura. Bax, bu qəşəngdir. Tam elektron, tam rəqəmsal surətlər paneli. Deməli, maşında mavi ambiyans ışığı var. Ondan sonra qabaq iki oturacaqlar həm soyudula biləndir, həm qızdırıla biləndir. Və elektron tənzimlənmə ilə yanaşı sürücün oturacağında yaddaş paketi də var. Sonra skorusu gördünüz də, knopka ilə də qardaş. Arxaya basırsan, avtomatik pərdə düşür. D-yə basırsan, pərdə avtomatik qalxır. Bir dənə burada sehirli qutunu da açırsan, burada USB charging var, USB media var, Apple CarPlay, Android Auto qoşulmaq üçün və wireless charging var burada. Bura belə bir stəkan qabı ilə kül qabıdır, ondan sonra əl eləcək, bir də auto hold. Bu da ki, təbii ki, mediaya ayrılıbdır. Rul samolet rulunu oxşayır, burada oradan qəşəngdir, xoşum gəldi. Gəlin, bu açar görə bunlar var. Aha, nəyə cəbsə açanda işıq yandı. Bu göstərmir, plonkadır. Qopardığından sonra güc üçünü göstərəcək. Bu hissə qəşəngdir. Maşında belə bir şey var. Mən bunu sizə K5-də göstərmişdim. Sola dönəndə sol tərəf, bax, mənim ceyram da buradan görünür. Sola dönəndə sol tərəf kamera işləyir, sağa dönəndə sağ tərəf kamera işləyir. Bu bir növ kör zona kamerasıdır. Həm də kör zonanın sensorları var burada, görürsünüz. Baxın, burada göstərə bilirəm. Bax, burada kör zonanın sensorları var burada. Panorama lüq, qəşək, xoşum gəldi. Belə, bu da sizə Hyundai Grandeur 2022.